Əziz izləyicilər, əvvəlcə hər birinizi kanalımıza dəstək üçün abunə olmağı, videonu bəyənməyi sizdən xahiş edirik. Bununla da siz kanalımızın daha da inkişafına tökən vermiş olacaqsınız. Tünzalə Ağayeva X həyat yoldaşının ona etdiklərindən danışıb. Hansı qadın özünə ayrılıq arzuluyur? Həyatı özüm qurdum. Valideyim razı değildi. O qədər xeyirdualı ailələr gürdü ki, alınmır. Bilməy olmur. Axşamas xəbər verir ki, bu sözləri xalq artisti Tünzalə Ağayeva O kimdir layihəsində deyib. Müğənnini ayrıldığı həyat yoldaşı və prodüser Rəhman Əliyevlə bağlı suallara cavablandırıb. Ağayeva bildirib ki, ayrılıq zamanı keçmiş həyat yoldaşı onun haqqında sifarişli yazılar yazdırıb. Onun dəstəkləşləri var idi, qəsdən yönəldilmiş planlar var idi. Elə jurnalistlər var idi, buna getmişdi. İnsanı tanımadan hakkında səfərlər yazmaq, pulu alıb evini aparmaq nə dərəcədə məntiqlidir? Qeyd edir ki, Tünzəlinin bu niqahdan 1 qız övladı var.